Hacı Qabulda yaşayış evi yanıb. Ümit TV-nin Aran bir dostunun məlumatına görə hadisə Hacı Qabul rayonunun Urlu qəsəbəsinə daxil olan Tava kəndində baş verib. Kənd sakini 1972-ci il təvəllüdlü Zeynalov Mehman Məmmədkərimoğlu öz evini yandırıb. Nəticədə 100 kvadrat metr sahəsi olan ev əşyaları ilə birlikdə yanıb. Məlumata görə Zeynalov psixi xəstəlikdən əziyyət çəkib. O müalicə aldığı xəstəxanadan bir müddət əvvəl evə buraxılmış. Faktla bağlı araşdırma aparılır. Arif Balakişiyev, Ümit TV, Hacı Qabul.